Həyatın hər anı gözəl, ayrı vaxtı seçmə. Zamanı donduran tək şəkillərdir başqa heç nə. Sevginin imtihanından olmursa yaxşı keçmək. Sadəcə sağ ol denən də əlvida başqa heç nə. Elə bir filmdəyik, rollar ayrı. Başlayanda başlanğış başqa olur, amma nədənsə sonlar ayrı. Və insan onda ayılır, bil görür ki yollar ayrı. Nə xeyri vaxt keçib artıq, sarılan qollar ayrı. Günahkar sevgini bil də gəlməyib xeyir səndən. Qayıdıb keçmişə baxdıqca da de heyif səndən. Zaman da qatar kimi gedir tik-tak reislərdə. Qalanlar geridə qalır, qoy gedənə də heyifsləmlə. Həyatın qanunu budur, qorunur axı tarazılıq. Barış öz alın yazınla, etmə heç narazılıq. Olacağa çare yoxsa bəs onda biz nə yazırıq ki? Bu dəqiqə əcəl gəlsə deyərik, gəl biz hazırıq. Sevgi var idi yalnız mahnılarda. Sevgi var idi arzular xəyallarda. Sevgi var indi Facebook, WhatsApp'da. Sevgi var indi TikTok, Instagram.